Anladım. Daha çıkmışıq veya daha çıkmış. Sıralamaya girmek lazım. Ben de oynadım maalesef ki sıralamaya girmek. Kuralım geç. Yeni gələnlər xoş gəlirsiniz. Dostlar, bir dənə kanala abunə olun. 5K-ya doğru gəlirik. Bir dənə dəstək olun 5K-a. Yeni gələnlər xoş gəlirsiniz. Dostlar, bir dənə kanala abunə olun. 5K-ya doğru gəlirik. Bir dənə dəstək olun 5K olaraq. 51x olduq. Yeni gələnlər xoş gəlirsiniz. Kanala abunə olun. Bizə qoşulun. 5K-ya doğru gəlirik dostlar. Bir dənə dəstək olun 5K olaraq. Səkiz nəfərə düşdük, çox zəifdirik. Hədəf 60 nəfər. 60 nəfərə doğru. Bir dənə abunə olmayan varsa abunə olsun. Aleyküm salam, xoş gəlir. Canımın niyə sildim? Nə bilim, qaqa az baxış gəldi, mən də sildim də. Yeni gələnlər, xoş gəldiniz. Kanala abunə olun, bizə qoşulun. 5K-ya doğru ilədirik, dostlar. Bir dənə abunə olun. Bir dənə dəstək olun, 5K var. 77 nəfər var, 100 nəfərə doğru. Yeni gələnlər xoş gəldiniz. Kanala abunə olun, bizə qoşulun. 5K-ya doğru irəliləyirik dostlar. Bir dənə abunə olun 5K olaraq. Bir dənə dəstək olun. Aleyküm salam, xoş gəldiniz. Bir dənə abunə olun dostlar, 5K-ya doğru gəlirik. Bir dənə dəstək olun. Aleyküm salam, xoş gəldiniz. Yeni gələnlər xoş gəldiniz. Kanala abunə olun, bizə qoşulun. 5K-ya doğru irəliləyirik. Dostlar, bir dənə abunə olun 5K olaraq. Bir dənə dəstək olun. Şahin nə yazıb? Nə idi sanki sənə dəstək olaraq? Mən qardaş müxtəlif tipdə oyunlar oynayıram. Həm sizdə oyuna həvəs yaradıram. Aleyküm salam, xoş gəldiniz.
Yeni gələnlər xoş gəlirsiniz. Dostlar, bir dənə kanala abunə olun, 5K-ya doğru irəliyik. Bir dənə dəstək olun 5K olaq. Səfir. Atdım. Lap yaxşı vaat et. Girəndə qəbul edəm. Namik Əliyev. Atan adını yazma burada. Namik. Yeni gələnlər xoş gəldiniz. Kanala abunə olun. Bizə qoşulun. 5K-ya doğru gəldirik. Dostlar, bir dənə abunə olun. Bir dənə dəstək olun 5K olaq. Aleykum salam. Xoş gəldiniz. 102 nəfərə düşdük. Hədəf 150 nəfər. Çıxıram. Xoş gəl. Aleyküm salam. Yeni gələnlər xoş gəldiniz. Kanala abunə olun, bizə dəstək olun. 5K-ya doğru gəlirik dostlar. Bir dənə abunə olun 5K olar. Nə dəstək? Salam qaqa, Free oynayıram. Hər gün oynayıram, Free canlısı da açıram. Dostlar, bir dənə abunə olun 5K olaq, bir dənə dəstək olun. Qayxan mənim qardaşım, lap yaxşı. Aleykum salam, xoş gəldiniz. Yeni gələnlər xoş gəldiniz. Kanala abunə olun, bizə qoşulun. 5K-ya doğru gəldirik. Olsa bir dənə abunə olun 5K olaq, bir dənə dəstək olun. 125 nəfərə düşdü, hədəf 150 nəfər. Qara, versat aksesi də problem deyə atarıq. Bu Fatih məndəniz. Xoş gördüm. Ala boxsan. Samsung. Mən Azərbaycan üçüncülüyündəyəm. Sən mənə bot deyirsən, sonda sən yəqin Azərbaycan birincisən və yaxud da Azərbaycan ikincisən ki, mənə bot deyirsən. Yeni gələnlər xoş gəldiniz. Dostlar, bir dənə kanala abunə olun. 5K-ya doğru gəlirik. Bir dənə dəstək olun 5K olaq. Nəfərə doğru 129 nəfər var canlıda. Azərbaycan xırıncılayıq. Salam, oy oy. Aleyküm salam, xoş gəldiniz. Qəşək tırpıllıq alma. Dostlar, bir dənə abunə olun, 5K-ya doğru gəldirik. Bir dənə dəstək olun, 5K olaq. Dəniz, nə yapayım? Bro, necə? Neçə qızılım var? Qaraş, indi 69 mindir, amma bu günlərim deməli 370 min idi. Bu karakteri aldım bu gün, 350 minə. Qapırsan, çox sağ olun. Bir dənə skora baxın, dəyəni. Ay ziplə oyuna girdik, dəyəni görüm. Bir dənə abunə olun. Dəyəni.
Neyse. Yeni gelenler hoş geldiniz. Dostlar bir tane kanala abone olun. 5K'ya doğru geldik. Kanal trafiyle oynuyorsan. Ha oynuyorum kardeş. Cazı gözüne bırakayım. Geçek. Abone olan herkese teşekkür ederim. Abone olmayanlara bir tane tez abone olsun. Bir tane destek olun 5K'la. Fatih ne yapıyorsun? Beynim kişiler. Kartopsin olursan hayır kardeş. Sözü Fatih kardeş. Biraz normal danışın. Otuz iki nefer çıkıyor. Bir tane canlı beğenin. Aleyküm selam. Hoş geldiniz. Dostlar bir tane kanala abone olun. 5K'ya doğru geldik. Bir tane destek olun 5K var. Başka oyunlarım var. Var gaga var. Kaya PUBG oynarsan. Ha oynayacağım. Şey tutuldu ama. Neyse sağ olun canlı bağlayacağım. Abone olmayan varsa bir tane abone olsun.